Gününüz xoş başlasın və xoş keçsin və həftə sonuna yaxınlaşırıq artıq. Həftənin son iş günüdür və arzu edirəm ki, uğurla işlərinizi yekunlaşdırasınız və xoş keçməsi üçün əlbəttə ki, ətrafımızda o xoş insanlar, xoş auralı, əhval-ruhiyyəli və əlbəttə ki, hər zaman olduğu kimi o müxtəlif sahələri əhatə edən yaradıcı insanlar olmalıdır ki, onların bizim həyatımıza da çox böyük bir təsiri var və biz də Sənətin Səsində hər zaman çox maraqlı qonaqlarla sizin görüşünüzə gəlirik və bu həftədə çox maraqlı qonaqlar oldu. Bu həftə ərzində bütün incəsənətin demək olar ki, sahələrinə müraciət etdik və bu gün də çox maraqlı bir mövzumuz və qonağımız var. Ümumiyyətlə, incəsənətin bütün sənət növlərinin insanın formalaşmasına, zövqünün müəyyənləşməsinə çox böyük təsiri var. Ona görə də biz çalışırıq ki, hər zaman incəsənət adamları ilə təmasda olaq, ünsiyyətdə olaq, o söhbətləri sizinlə paylaşaq və onların yaradıcılığına hər zaman müraciət edirik, üst tuturuq, araşdırırıq və sözsüz ki, incəsənətin bir qolu da rəssamlıqdır, dizaynerlikdir, belə deyə. Bugün müasir dillə desək, rəssamlıqdan başlanan yol sonradan dizaynerlə belə deyək də davam etdirilir və bu incəsənətin, rəssamlığın da dünya mədəniyyətinə, ümumiyyətlə incəsənətə verdiyi çox böyük töhfələr var və biz zaman-zaman bu cür gözəl incəsənət nümayəndələri ilə görüşürük və bu gün də elə həm rəssamlıqdan da danışacağıq, dizaynerlikdən də danışacağıq. Arada o söz sənət dünyasına, musiqi dünyasına da varacağıq. Çünki qonağımız həm də bax bu sahələrin hər biri ilə məşhurdur və məşğuldur. Həmçinin də öz töhfələrini verib bu sənət növlərinə. Beləliklə rəssam, dizayner, həm də şair və musiqiçi, bəli, və həmçinin Bakı Mühəndislik Universitetinin baş müəllimi Rasim Qurbanov, Rasim Həyat. Xoş gəlmisiniz. Çox sağ olun. Təşəkkürlər Sevinç xanım. Hər vaxtınız xeyir əziz dinləyicilər və izləyicilər. Bəli. Mən də sizləri salamlayıram və bu dəvətə görə ilk öncə sizə Sevinç xanım və Dalğa FM-in bütün kollektivinə təşəkkürümü bildirirəm. Bəli, düzgün təqdim etdiniz. Rəssam, memar, dizayner, eyni zamanda şair və musiqiçi kimi fəaliyyət göstərirəm. Səhnə fəaliyyətimi Rasim Həyat olaraq Həyat bu mənim demək olar ki, təxəllüsümü, ləqəbimi elə seçmişəm ki, 9 yaşımdan, uşaqlıq illərindən. Bəli, şeir yazmağa başladığımdan və düşündüm ki, sonradan musiqi fəaliyyəti ilə də məşğul olanda niyə də olmasın, bu da olsun. Bəli. Niyə də olmasın? Həyat da özü elə bütün bax bu incəsənətin bütün hər bir şeyi özündə cəmləşdirib. Məncə elə bu təxəllüs, bu ad çox gözəl seçilib. Çünki yaradıcı insan elə həyat dolu bir insandır. Çox gözəl və buyurdunuz. sizin də işlərinizi də izlədik. Sosial media hesablarınızda ara-sıra paylaşırsınız. Çox maraqlı məqamlar var. Mütləq onu toxunacağıq onlara və istərdik daha yaxından həm də izləyicilərimizə, sizə yaradıcılığınıza müraciət edirik, tanış edək və çünki sonra da bizi həm Mədəniyyət Nazirliyinin, həm Dalğa FM radiosunun YouTube kanallarından da izləyəcəksiniz. Bəli, biz incəsənətdən danışırıqsa, bu sənət növlərinin insanın formalaşmasında, bax özünüz də söylədiniz, uşaqlıqdan artıq o söz sənət dünyasına varmısınız. Necə düşünürsünüz? Ümumiyyətlə, insan həyatında hər hansı bir sənət növünün təsiri nədədir? Bəli. Bu, mən bəzən tələbələrimə deyirəm ki, seçdiyiniz sənətin mahiyyətini, onun sizin həyatınıza qatacaq dəyəri anlayın. Çünki bu çox önəmli bir şeydir. Bəzən mənə deyirlər, Rasim, bu qədər fərqli sahələri necə birləşdirmisən? Deyirəm, ortaq nöqtəsi, əsas məqsədi yaradıcılıqdır və mədəniyyətdir və bu mədəniyyətin yəni özüm də bir xadimi, xidmətçisi kimi görürəm və müxtəlif sənət sahələri mən düşünürəm ki, bizim həm bu günümüzə, gələcəyimizə müxtəlif öz təsirlərini qoyacaq. Yetər ki, biz bu sənəti düzgün öyrənək və düzgün öyrədək, təbliğ edək və təbii ki, bunun təbliğatının da başında bizim yaradıcılıq işlərimiz durur ki, biz bu yaradıcılıq işlərimizlə öz sənətimizi həm bu günə,
həm gələcəyə ötürməyə Bəli. zaman qazanacağıq, çalışacağıq. Bəli. Bəli. Və o söylədiniz həm rəssamlıq, dizayner və Bəli. musiqi, incəsənət Bəli. tərəfdə hər birində bir oxşar cəhətlər var. Mütləq şəkildə var. Və onları birləşdirərək, uzlaşdıraraq əsas nə oxşar cəhətləri nədə daha çox görürsüz? Sizin sırf yaradıcı sferanızda. Məsəl üçün mən deyərdim ki, memarlıq və dizayn mənə düşünməyi, rənglər, rəssamlıq mənə rəngləri duymağı, hiss etməyi öyrədirsə, məsəl üçün musiqi və sözlərlə isə mən daxili dünyamın o insanlara çatdırmaq istədiyim formasını söz şəklində çatdırıram. Bəzən musiqiçilərdən bəlkə eşitmisiniz, müəyyən notlar müəyyən rəngləri xatırladır və yaxud da müəyyən rənglər müəyyən məsəl üçün notları, səsləri xatırladır. Yəni mənim yaradıcılığımda da bu demək olar ki, bilirsiniz də memarlıq və dizaynda üslublar var və bu üslublar biz məsəl üçün götürəndə son dönəmin ən trend olan üslubu minimalizmdirsə, biz hər bir şeyi az amma yerində, qədərində, funksionallığı ilə çatdırmağa çalışırıqsa, bu rəssamlıqda da mən düşünürəm ki, belədir, memarlıqda da və sözdə və eyni zamanda musiqidə də belədir. Çünki hədsiz çox söz yığını və yaxud da lazımsız necə deyim, notlar, harmoniyalar insanı yorar. Yəni, hər şey qədərində minimalist olsa, bu onun ortaq məncə cəhəti deyə bilərdim. Bəli. Ümumiyyətlə o minimalizmlə siz bugün kifayətlənirsinizmi? Bəzən deyirlər ki, minimalizm bizim həyatımızı soldurub, rənglərimizi əlimizdən alıb, hər şey. Çünki minimalizm xüsusiyyətlərini belədir ki, geniş məkan, bəli, al-əlvanlıqdan uzaq, az əşya, minimal dərəcədə və onun rəng çalarları daha çox boz, ağ çalarlar, kontrast ağ, qara rənglər və yaxud da bej, bejin tonları. Yəni bu kimi rəng çalarları bəzən deyirlər ki, həyatımızı biraz soldurub. Mən düşünmürəm soldurub. Sadəcə düzgün yerində istifadə olunması məkana həm gözəllik verir və yaxud da sözə daha dəyər verir, musiqiyə yeni bir rəng qatır, harmoniya qatır. Baxır, biz bəzən milli ənənələrimizi yeni, məsəl üçün mövzularda işləyərkən, məsəl üçün yenidən onu biz yeni dinləyicilərə və yaxud da yeni izləyicilərə çatdırmaq üçün mütləq şəkildə ənənəni qoruyub və onun bazasında, əsasında biz öz düşüncələrimizi daha müasir tərzdə çatdırmağa çalışırıq. Bəli, öz dünyamızı çatdırmağa. Müasir dedikdə, bugün bu incəsənət növlərində də mi o müasirliyə ehtiyac var? Məsələn, deyirik bəzən o klassikadır, ora o toxunulmazdır, orada elə klassik musiqi deyim və yaxud rəssamlıqdır, qədim sənət nümunələridir. Nə dərəcədə müasirliyi uzlaşdırmaq mümkün olur? Çox qəşəng dediniz. Mən deməli Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında oxuyanda sabah qruplarında oxuyurdum və ikili diplom proqramında Prince Art Traditional School, Şəhzadə Williamın məktəbinin, yəni İngiltərədə müəllimlər gəlib bizə bura dərs verirdilər, dərs keçirdilər və orada biz traditional artla məşğul olurduq. Yəni burada nə idi? Ənənəvi incəsənət. Ənənəvi incəsənət heç bir zaman dəyişilməzdir. Çünki biz nə qədər texnologiya, süni intellekt əsrinə addımlayırıq və bu daha günü-gündən inkişaf eləyir. Hətta mən bunu tədris edirəm dərs zamanı magistr tələbələrim üçün də, bəli, süni intellekt, bəli, yaradıcılıqda süni intellekt və hətta mən doktorantura təhsilimi İstanbulda alıram, Fatih Sultan Mehmet Universitetində. Orada iç mimarlıqda yapay zəkanın kullanım alanları var. Bu deməli həyatımıza təsir edir. Biz müasirliyi amma ənənəni qoruyaraq onu istifadə etsək çox gözəl olacaq və orada bir sintez yaradır. Mütləq şəkildə sintez olmalıdır. Məsəl üçün orada dərslərdən biri bizə David Kreisvik, İngiltərənin çox məşhur professor rəssamlarından biridir ki, bizə dərs keçirdi və orada bizə rənglərin kimyası və texnologiyası fənni keçirdi. Biz təbiətdən olan, yəni daşları, bitkiləri, yarpaqları, böcəkləri, istənilən ağlımıza gələn hər bir məhsulu yenidən biz onun ənənəvi yolla həvəyi dəstədən keçirdib, onu üyüdüb, müəyyən o kimyəvi texnologiyadan keçirdib, amma ənənəvi kimyəvi texnologiya, müasir kimyəvi texnologiyadan yox. Yəni hər kəsin əli çata biləcəyi və biz müasir dövrdə işlənən boyalar var ki, məsələn, yağlı boya olsun, akvarel, guaş, akril. Bu boyaların necə alınma üsulunu bizə öyrətdi ki, hər hansı bir, məsəl üçün, zavod, fabrik olmadan siz bir rəssam olaraq özünüz yarada bilin. Çox gözəl bir dərsdir və onu hər bir rəssam bilməlidir ki, mütləq şəkildə ehtiyacı qalmasın ki, sonra hazır gəlsin, özü bacarmalıdır. Əlbəttə bunu. Bəli, bu çox maraqlı bir incəsənət dünyasına, o incəsənət həyatına bugün varmışıq. Əlbəttə ki, bu maraqlı söhbətimizdir. İnanıram ki, bu
diskusiyamız sizə də maraqlıdır. Musiqi ilə məşğul olmaq, rəssamlıqla məşğul olmaq, eyni zamanda müəllimlik, pedaqoji fəaliyyət, dizaynerlik hansı ruh halınıza, düşüncələrinizə, həyat tərzinizə bu dönəmdə, məsələn, indiki yaşınızda daha yaxındır? Çox qəşəng sualdır. Deməli, mən gənclik illərimdə daha çox musiqi, çünki enerji verir, adama ruh halı verir. Bu daha çox məni cəlb edirdi və paralelində təbii ki, şeir də yazırdım. Hətta deyəcəm, inanmayacaqsınız. 9 yaşımda belə bir şeir yazmışdım. Əslində çoxları elə bilir ki, bunu kiməsə amma anam, məsəl üçün anamla aramda küsüllük falan olanda deyirdim ki, bağışlayıram şeiri yazmışdım və belə bir şeir idi ki, mənə inanmadın, səndən küsmürəm. Sadəcə mən sənə bir söz deyirəm. Məni incitsən də bil ki, küsmürəm, mən səni indicə bağışlayıram. Sözümü eşitdinsə əl ver barışaq, incə yanağına zəriflik qataq. Küsməmişəm səninlə yenə danışaq. Mən səni indicə bağışlayıram. Mən səni hər zaman bağışlayıram. Buna anamın dilindən özümə yazmışam. Çünki ürəyinizdən keçən sözlər idi. Bəli. Bağışlayırmı o anda? Bəli, mütləq bağışlayır. Çünki mən kimi anam da çox kövrək, belə sentimental hisslərə sahib belə bir duyğusal bir. Salamlayırıq. Çox sağ olun, təşəkkürlər. Bütün Minnətdaram. Allah bütün valideynlərə can sağlıq versin, Amin. dünyasını dəyişənə Allah rəhmət eləsin. Və sonradan təbii ki, mən rəssamlıq və dizayn, memarlıq bunlar da məni cəlb etdi və bunları paralelində mən musiqini yenə də tərk etmədim və mənim bir mahnım bugün dinləyicilərə sunulacaq və o Dəyə bilmirəmdir. Onun sözlərini mən 17 yaşımda yazmışdım və sonradan dostum Salih Nəzərovla, bəstəkar dostumla biz bunu mahnıya çevirdik və o şeiri istəsən sizin üçün deyə bilərəm dalından. Mütləq o şeiri şeir formasında sizdən canlı eşidək. Daha sonra mahnını səsləndirəcəyik. Amma öncə isə elə dostunuz Salih Nəzərov telefon bağlantısında elə hal-hazırda sizi duyur, eşidir. Beynəlxalq və Respublika müsabiqələr laureatı bəstəkar Salih Nəzərov. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun Sevinç xanım. İlkin növbədə sizi və bizi dinləyən bütün tamaşaçıları ürəkdən salamlayıram. Təşəkkür edirəm. Mən sizə deyim ki, əslində mənim üçün çox çətindir danışmaq. Niyə görə? Çünki mövzu Rasimlə bağlıdır. Bilirsiniz, bugün belə deyək ki, haqqında danışdığım insan mənim üçün sadəcə bir dost deyil. Həm də zəngin yaradıcılığa bir malik olan sənət yoldaşımdır. Bilirsiniz, həyatda elə insanlar var ki, onların istedadı belə deyək ki, yəni bir sahə ilə məhdudlaşmır. Bax, Rasim də məhz elə belə insanlardandır. Çünki o həm rəssamdır, həm mimardır, həm dizaynerdir, həm şairdir və eyni zamanda gözəl bir ifaçıdır. Və mən onu da qeyd etmək istəyirəm ki, bütün bu komponentlərin bir insanda cəmlənməsi və hər birinin öhdəsindən yüksək bacarıqla gəlməsi bu elə belədən deyil. Bu yalnız Allah vergisidir. Çünki təhsillə bilirsiniz, müəyyən bir həddə çatmaq olar. Amma təbii ki, təhsil önəmlidir. Amma yaradıcılıq elə bir şeydir ki, bu doğuşdan ana bətnindən yaranır və Rasim də yaradıcı insan kimi dünyaya göz açır. Bu əslində çox böyük bir xoşbəxtçilikdir. Yəqin siz də mənimlə razılaşarsınız. Və bizi həm dostluqda, həm də sənətdə möhkəmləndirən məhz elə bax elə ilkin növbədə bu bizim yaradıcı tərəfimizdən başlayır. Və deyə bilərəm ki, onun çəkdiyi rəsmlərdə yazdığı şeirlərin hər bir misrasında bir duyğu, bir fikir, bir həyat hekayəsi yaşayır. Çünki yaşanılmışlar olmasa təbii ki, yaradıcılıq da olmaz. Mən onun bir neçə şeirinə mahnılar bəstələmişəm və əsərlərinlə həmin musiqiləri mahnılar deyək ki, öz ürəyi ilə, öz fikirlərindən ifa edir. Xüsusilə qeyd etmək istəyirəm ki, vətənpərvərlik ruhunda yazdığı şeirlər məni çox təsirləndirir. Çünki ilkin növbədə Rasim vətən eşqi ilə yaşayan insandır və onun şeirlərində təkcə söz yoxdur. Vətənə sevgi, torpağa bağlılıq və belə deyim, böyük bir milli ruh var. Və təbiidir ki, bizim yaradıcı iş bildiyimiz indi bununla təbii bitmir. Bundan yanaşı bizim sevgi məhəbbət mövzusunda da xeyli mahnılarımız da var. İndi inşallah ki, zaman-zaman onlar hər biri işıq üzü görəcək. Elə biz də səsləndirəcəyik. Elə az sonra elə mahnılarımızdan bir vəhdət yaradan bax bu əsərlərdən biri səslənəcək. Və həm dost kimi, həm yaradıcılıqda birgə işləyirsiniz, çalışırsınız. Siz daha yaxşı bilərsiniz ki, Rasim həyatın bundan sonraki arzuları nədir? Elə sizin də ona arzularınızı eşidəyim. Belə deyim, mütləq şəkildə mən onda fürsətdən istifadə etmək istəyirəm ki, Rasim mənim üçün
belə deyək, onun ən böyük dəyəri təkcə onun istedadı deyil. Onun ən böyük dəyəri mənim üçün onun insanlığıdır və o dostluğa dəyər verən, səmimi, təvazökar, zəhmətdən qorxmayan və yaratdığı əsərə belə ürəyini qoyan bir insandır. Və təbii ki, bu gün belə insanların varlığı sənətimiz üçün də, cəmiyyətimiz üçün də böyük bir qazancdır. Və mən inanıram ki, əsl sənət zamanın sınağından keçir və insanların qəlbində yaşayır. Onun yaratdığı əsərlər də uzun illər insanların yaddaşında qalacaq, yeni nəsillərə öz töhfəsini verəcək və müəyyən bir zamandan sonra artıq tarixə çevriləcək. Və mən əziz dostuma böyük bir əslində çox arzularım çoxdur, amma onu mən qısa olaraq belə demək istəyirəm ki, bir cümlə bu ən gözəl cümlədir. Xoşbəxt olmağını arzu edirəm. Fırçası heç vaxt rəngsiz qalmasın, qələmi ilhamsız olmasın, səsi daim alqışlarla qarşılansın inşallah. Sizə də bunu arzu edirik. Çox sağ olun, təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm zənginiz üçün. Çox dərin təşəkkürümü bildirirəm və bizi dinləyən bütün tamaşaçılarımıza da həmçinin. Çox sağ olun, təşəkkürlər. Sizə də uğurlar. Bəli, əslində deyir, yaradıcı insanlar arasında bir daxili bir bağ olmalıdır ki, o bir vəhdət yaratsın. Yəni, hər iki də insan sənətdən ola bilər, amma onların baxışları başqa ola bilər və ona görə də şanslı hesab edə bilirsiniz özünüzü yəqin. Çox şanslı hesab edirəm ki, mənim ətrafımda elə başlanğıcdan çox dəyərli dostlarım oldu ki, musiqiyə addımladığım andan onlar mənim yanımda oldular və bizim birgə işbirliyimiz mənə daim ilham verir. Bu təbii ki, mənim dostum çox sağ olsun Salih, mənim haqqımda çox gözəl sözlər bildirdi və mən eyni arzuları ona arzulayıram və bundan qabaq da bir neçə dostlarım var ki, onlar da məndən işbirliyi etdilər və çox gözəl mahnılar yaratdıq. Burada Əli Vahidovun adını çəkə bilərəm, Əli Rüstəmbəylinin adını çəkə bilərəm və yaxud da Ceyhun Səmədovun adını çəkə bilərəm və yaxud da Yüzbək Zagirovun adını çəkə bilərəm, İmran müəllimin adını çəkə bilərəm ki, xeyli insanlarla siz çalışmışsınız. Bəli. Və bu yaxınlarda inşallah Aynur deməli Adil qızı, bəstəkar Aynur Adil qızıdan mahnı almışam və onu aranjman mərhələsindədir. İnşallah payız aylarında çox gözəl bir mahnı gəlir. Mən ümid edirəm ki, buradan Aynur xanımı da salamlayırıq. Təşəkkür edirəm. Aynur xanım çox gözəl bir insan, nurlu, gözəl bir insandır və mən onunla tanış olanda çox sevindim. Sağ olsun mənim dostum, onunla məni tanış etdi və mən çox sevindim ki, belə gözəl bir insanla tanış oldum. Sanki onda özümü gördüm. Əslində bu da bir şansdır ki, o deyir, yaradıcı insan istər-istəməz özünə çəkir o yaradıcı insanları. Harda olmağınızdan asılı olmayaraq. Bəli, uğurlar arzu edirik. Yeni mahnını da Dalğa FM radiosu olaraq gözləyirik. Buradan Aynur xanıma da qucaq dolusu salamlar. Və qayıdaq həmin mahnıya deyə bilmirəm. İlk olaraq siz şeir olaraq onu canlı səsləndirərdiniz. Çox böyük məmnuniyyətlə. Deməli, yenə də xatırlatmaq istəyirəm. Bu şeiri 17 yaşımda yazmışdım və bu şeir mənim üçün çox gözəl bir şeirlərindən biridir ki, mənim həyatımda iz qoyur. Deyə bilmirəm. Buyurun. Nə tez unuduldu sevgim, deyə bilmirəm. Məhəbbət bu qədər qısamı olur? Sevən sevgisini ithaf edəndə, məhəbbət bu qədər vəfasız olur? Neyləyim, sevmişəm, sevirəm dedim. Sevgim yenə də cavabsız qaldı. Səni sevən günü, sevdiyim zaman, kaş ürəyimin nəfəsi kəsilə o an. Səni sevən günü, dayana zaman. Çox gözəl sözlər və musiqisi isə Salih Nəzərova aid. Həmin o mahnını indi biz Dalğa FM-də eşidəcəyik. Biz davam edirik. Sənətin səsi davam etməkdədir və yaradıcılıqdan danışırıq. Bugün Rasim həyat dünyasına qərq olmuşuq. Həm musiqi, həm söz, həmçində əlbəttə ki, bütün bunları həm də biz o gözəl tonlarla bəzəyirik. Gözümüzün önündə canlandırırıq. Sizin sosial media hesablarınızda da o rəsm əsərlərinizdən bir neçəsini paylaşmışsınız. Al-əlvan rənglər var, amma orada sanki o qızıl rənglər, yarpaqlarla bağlı kətan üzərində o akril çox diqqətimi çəkdi. Hiss olunur ki, təbiəti çox sevirsiniz. Çox, hədsiz çox sevirəm. Çünki mən düşünürəm ki, təbiətlə insan vəhdəti bu daim olmalıdır. Çünki biz təbiətdən ilhamlanırıq. Bütün istəyir memarlıqda, dizaynda, istəyir şeiriyyatda və musiqidə təbiət bizə daim ilham verir. Hətta keçdiyim tədris elədiyim fənlərdən biri var, bionika. Deməli, bu deməli dizaynda, memarlıqda bionik formaların, yəni stilizasiya edilmiş formasını
fakültəsinin yenidən memarlığa və dizayna tətbiqidir ki, və burada da demək olar ki, istər rəssamlıqda mən çox sevirəm. Belə bir layihə keçirmişdim keçən il. KOP dövründə deməli bizim universitetdə təbiəti qoruyaq layihəsi çərçivəsində mənim memarlıq və inşaat fakültəsinin memarlıq və dizayn tələbələrinin yəni birgə yaradıcılığı idi. Bu mən master klass keçmişdim və master klassın sonu nəticəsində eyni öz çəkdiyim əsərləri tələbələrim üçün də onları öyrətdim və onları təbliğ eləməyə çalışdım və sonda çox gözəl bir sərgi keçirdik və bu da bizim ölkəmizdə keçirilən o beynəlxalq yəni tədbirə KOBYA bizim KOBA bizim bir töhfəmiz oldu ki, gəlin təbiəti qoruyaq. Çünki təbiəti qorumaq çox gözəl, önəmli bir şeydir və burada hər kəsin bir missiyaçı, bir qoruyucu olması mən düşünürəm ki, çox önəmlidir. Çünki təbiət bizim anamızdır. Uşaq vaxtı həmişə deyirdik və anamızı qoruduğumuz kimi təbiətimizi də qoruyaq. Mən də qorxuram, bax bu deviz bir müddət elə həmin ildə, həmin dövrdə də Azərbaycanda da bununla bağlı bir çox layihələr, tədbirlər keçirildi. Düşünürəm ki, bu ümumiyyətlə bir həyat devizi olmalıdır həyatda. Və bugün Dalğa FM-də düşünürəm ki, elə bəzən həmin o dalğalar da insanın həyatında hansısa bir dönəmi əks etdirir. Nə bilim, hər hansısa bir məqamlar onun həyatında o dalğalanır, keçir və həyat da keşməkeşli olur da. İstər o enişlər, yoxuşlar. Həmin anlarda o yəqin ki, yenə də yaradıcılıqda öz çıxış yolunu tapırsınız. Bəli, bəli. Mən bu yaxınlarda deməli bu dediyimiz dalğaların bir neçəsini yaşayırdım və həmin anda bir şeir yazmışdım. Kövrək adam. Kövrək anlar idi. Bəli, kövrək adam. Mən əslində istəyərdim o şeirimi sizlər üçün əgər uyğunsa oxuyum. Buyurun, sevə-sevə dinləyərik. Mən adətən bilirsiniz özümü sözlərimdə tapıram ki, sanki o sözlərdə mən özümü daha rahat hiss edirəm. Çünki bilirsiniz bu mən həm də həmçinin deyəsiniz ki, daha yoxdur. Mən psixologiya ilə maraqlanıram və özümü art terapist adlandıra bilərəm. Niyə? Çünki mən bunun təhsilini almışam. Art terapiya kursları keçmişəm. Eyni zamanda beynəlxalq sertifikasiyalardan keçmişəm. Psixoanaliz və psixodiaqnostika. O da yəqin ki, müəyyən yaşdan sonra insanın o daxili iç dünyasına o çox önəmli olur. Sanki elə bir öz dünyama səyahət eləyirəm. Öz iç dünyama səyahət eləyirəm və bu iç dünyamı tapmağıma mənə kömək eləyir və bu art terapiyanın əsas vasitələrindən biri nədir? Biri rəsm çəkməkdirsə, burada biz rəsmlə öz hisslərimizi, duyğularımızı vərəq üzərinə, kətan üzərinə əks etdirib daha içimizi boşalda biliriksə, eyni zamanda bir şair olaraq da mən sözlərimlə demək olar ki, öz dünyamı sizlərlə bölüşmək istəyirəm. Bu kövrək adam. Mən bu viranə dünyanın sanki qonaq adamıyam. Bir baxışdan qəlbi sınan kövrək bir adamıyam. Gülüşüm var dodağımda, dərd gizlənər baxışımda, min sevincin arasında tənha sabah adamıyam. Çox incidir sərt söz məni, yorur məni daş qəlbli dünya, bir yarpaq tək əsir ruhum, payız külək adamıyam. Nə kim bildim, nə də nifrət. Ürək verdim məhəbbətə, sevib susmaq taleyimmiş, səssiz gərək adamıyam. Allah verib bu qəlbimi bir damla mərhəmət üçün. Bəlkə ona görə belə kövrək ürək adamıyam. Bəli, belə bir şeir yazmışım. Artıq Salihlə bunun da yeni mahnısını bəstələmişik və payız aylarında, çünki orada belə bir sözüm var ki, deyirəm payız külək adamıyam. İstəyirəm ki, mənim o ab-hava var. Bəli, istəyirəm ki, o ab-havanı çatdırmaq üçün sanki o dövrə şey olsun. Eyni zamanda deməli Sevinç xanım bir şeirim də var. Bunu demək istəyərdim. Çünki bu şeirim mənim demək olar ki, mənim musiqiçi dostum Əli Vahidovun bəstəsi Etiraf əsərim. Orada deməli belə bir şeir də yazmışdım mən. Onun mahnısı da var bizdə. Bəli, 22 yaşımda yazmışdım. İnşallah qismət olsa onu da səsləndirsəz çox sevinərik. Deməli, ağlamaq ürəyə sükut gətirsə, niyə ağlamasın, ürək boşalsın. Əgər sözünü deyə bilmirsən, ağla gözlərindən sözlər oxunsun. Ürəyində küləklər üsyan eyləyir. Ağlamayanda sənə zulüm eyləyir. Ağlayanda da hərdən özünə ürək bir təhər, bir yol eyləyir.
Düzdür, mən nə qədər bilmirəm, qiraətçi deyiləm, amma öz şeirlərimi özüm səsləndirməyi çox sevirəm. Məncə elə insanın o öz musiqisi olsun, öz şeiri olsun, öz belə deyək də məhsuludur. Bəli. Ondan gözəl ikinci adam yalnız ondan sonra gözəl Təşəkkür edirəm. ifa edə bilər. Məncə də həmin mahnını da biz səsləndirəcəyik mütləq. Çox gözəl. Amma yəni bir daha bu da düşünürəm elə dinləyicilərimizə də, izləyicilərimizə də bir mesaj olsun ki, istənilən haldan, istənilən nə bilim o bayaq qeyd etdiyimiz kimi, hətta depressiyadan belə insanı yenə də yaradıcılıq çıxarır. Bəli, bəli, bəli. Mütləq şəkildə. Və elə gənc rəssamlara, gənc yaradıcılıqla məşğul olan insanlara bax necə ki siz bu gün həm də Mühəndislik Universitetinin baş müəllimi kimi öz tələbələrinizə müəyyən məqamları ötürürsüz. İstərdik elə efir vasitəsilə də öz tövsiyələrinizi verəsiniz ki, bəzən o ilk addım deyir, hər şey o ilk addımdan başlayır da. Bəzən tərəddüd içərisində olan insanlar, amma fitri istedaddır. Görürsən o istedadı özündə itirməsin deyə, itib batmağa qoymasın deyə nələri önəmlidir ki, o da həmin yaradıcı insan da uğur qazansın? Çox gözəl buyurdunuz. Deməli, Sevinç xanım, biz Bakı Mühəndislik Universitetinin öncədən mən bütün başda rəhbərliyi Yaqub müəllim olmaqla bütün professor müəllim heyətinə salamlarımı çatdırmaq istəyirəm. Onlar bilirlər məni efirdə, yəni məni dinləyirlər. Bəli. Biz də salamlayırıq. Bizim fakültənin bir xüsusi qrupu var, WhatsApp qrupu və orada bütün professor müəllim heyəti, orada dekanımız da bəli Nizami müəllim olmaqla hamısı kafedra müdiri Vaqif müəllim, Sabir müəllim, yəni hər birinə salamlar göndərirəm. Deməli, bizdə birinci kursa yeni qəbul olan tələbələri belə bir görüş olur. Deməli tələbələrin universitetə adaptasiya sürəsi və orada gəlirlər, hər kəsin gözü bunlar hamısı dörd gözlə baxırlar ki və çox bilmirəm məmnunam ki önə çıxarılan və tələbələri qarşılamaq üçün onlarla ilk görüşlərini, söhbətlərini eləyən müəllimlərdən biri mənəm və bunu sevərək eləyirəm. Niyə? Çünki onların gözündə olan o həyəcan mənə yeni bir enerji, ruh verir, ilham verir və onlara həmişə deyirəm ki, əziz dostlarım, mən tələbələrimə dostlarım deyirəm. Onlarla dostam həqiqətən də. Çünki mən bu ənənəni mən təhsil aldığım Azərbaycan Dövlət Rəssamlıq Akademiyasında və ondan öncə də Azərbaycan Memarlıq və İnşaat Universitetində oradakı müəllimlər bizə ötürdüyü. Çünki biz incəsənət adamlarıyıq. Biz baxmayaraq ki, memarlıq və dizayn, amma bu rəssamlıq, bunlar hamısı incəsənətin əsas ayrılmaz sütun olan sahələrindən biridir və mən həmişə tələbələrə deyirəm ki, əziz dostlarım, xoş gəlmisiniz. Bizim bu təhsil ocağımıza, bizim bu məkanımıza həqiqətən bu sözləri deyirəm. Mən deyirəm ki, mən sizlərə inanıram, düşünürəm ki, sizlər, çünki siz niyə? O uşaqlar bizim universitetdə belə bir memarlıq və dizayn ixtisasına qəbul olan tələbələr qabiliyyət imtahanı vermədən sadəcə yüksək balla malik olan tələbələr gəlir. Amma Azərbaycan Dövlət Rəssamlıq Akademiyası və yaxud da digər universitet, bəli, qabiliyyət imtahanı mən özüm də qabiliyyət imtahanı verib qəbul olmuşdum, bəli. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti və orada da müəllimlər var. Hər birinə salamlarımı göndərirəm. Hər biri də tanıyırlar mənə, çox sağ olsunlar. Və demək istəyirəm ki, onlar qabiliyyət imtahansız gəlsə də, amma biz onlara deməli bu qabiliyyəti aşılayan müəllimləri var və onlar ilk kurslardan, birinci kursdan rəsm, rəngkarlıq, dizayn əsasları, kompozisiya memarlığının əsasları və digər bu fənləri alırlar paralelində və soruşurlar, müəllim, biz sizlə nə vaxt görüşəcəyik? Deyirəm, çox əfsuslar olsun ki, birinci kursda mənimlə görüşmə şərəfinə nail olmayacaqsınız. Siz məni ikinci kursda, çünki mən əsas dərslər, layihə dərslərini aparıram və layihə və ona paralel olan digər əsas ixtisas fənləri var ki, mən onları aparıram. Çünki uşaqlar birinci kursa qəbul olurlar. Əsasən ümumi bilik bazalarını əldə etdikdən sonra layihə dərslərinə gəlirlər və onlara deyirəm ki, narahat olmayın. Siz hər şeyi bacaracaqsınız. Siz özünüzə və ürəyinizdəki o səsə güvənin. Çünki mən bu yolu gəlib keçmişəmsə, mən əminəm ki, siz məndən də çox gözəl və daha parlaq bir yaradıcı yola sahib olacaqsınız. Siz də gələcəksiniz. Vaxtilə məsəl üçün mən baş mimar dizayner də olmuşdum. Qarabağda hərbi və inşaatçı hərci müəlliflərindən biri olmuşdum və düşünürlər ki, müəllim, bu yolu bizə keçə biləcəyik, deyirəm, çox rahat keçəcək. Sadəcə bizə qulaq asmalısınız. Çünki mən düşünürəm ki, indiki dövrdə, bu süni intellekt dövründə müəllim sadəcə bilik verən deyil, olsa o bilikləri istənilən anda 2 dəqiqənin içində əldə edə bilirlər. Müəllim yaxşı dost olmalıdır. Həm də o ruh verən olmalıdır. Çox gözəl dediniz. Ruh verən olmalıdır, motivator olmalıdır, ona dəstəkləyən, dəstək olan dost olmalıdır. Və mən çox sevirəm ki, tələbələrim mənim dostlarımdır. Onların hər birinə biz uğurlar arzu edirik. Bu yaradıcılığa, incəsənətə gələn hər kəsə biz
biz bir daha söyləyirik ki, o içinizdəki ikinci məni eşidin ki, Mütləq. ürəyinizin səsinə qulaq asın və elə yəqin ki, öz içindəki o daxili istedadını hiss edən, elə bu sənətə gələn, incəsənətə gələn sizin həmkarlarınızdan biri Bəli. Aygün İlyasova da Ay, hazırda nə gözəl. telefon bağlantısındadır. O da məsələ bax bu arzu ilə bu sənətə gəlib, rəssam, dizayner. Bəli. Bayaqdan bizi dinləyir, Nə gözəl. eşidir. Biraz gözlətdik sizi Aygün xanım. Hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Xoş oldu bu söhbətləri mənim də Çox sağ dinləməyə. olun, təşəkkür edirik. Hər bir yaradıcı insan bir fərd olaraq, onun hər kəsin öz baxışları, öz subyektiv olaraq onun öz cizgiləri, öz dünya baxışı və öz həyatı var. Necə ki, Rasim həyatın. O həyatı Bəli. siz necə görürsüz və istərdik bizə də bir qədər o bizim bilmədiyimiz cəhətləri siz açasınız. Buyurun Aygün xanım. Əvvəlcə bir daha hər birinizi salamlayıram. Sabahınız xeyir Sağ olun. olsun. Bəli. Çox xoş oldu. Bu zəng mənim üçün doğrudan da xoş oldu ki, dostu olaraq Rasimin mənə zəng etmişsiniz və Sağ olun. artıq biz Rasimlə 3 ildən çoxdur bir-birimizi tanıyırıq. Elə iş sahəsində tanış olmuşuq. Mən hər zaman deyirəm ki, Rasim o həyat ləqəbinə həqiqətən layiq insandır. Çox gözəl seçib onu. Çünki Allah Teala ona elə bir xüsusi, necə deyim, cəhətlər veribdi ki, bu insan sanki yaradıcılıq üçün, sənət üçün doğulub da. Yəni Bəli. belə bir insan olur ki, rəssam. Məsəl üçün mən rəssamlıqla, dizaynla məşğulam. Həmçinin də digər iş yoldaşlarım. Amma Rasimdə sənət var, musiqi var, rəssamlıq var, memarlıq var. Hətta başqa nələr də var o insanda. Yəni Rasimi hələ kəşf eləmək lazımdır. Bəli. Rasimin qədrini, hələ dəyərini çox gec biləcək. Hətta deyirəm insanlar. Məncə zamanında dəyərləndirərlər. Bəli, bəli. O hələ üstü açılmamış xəzinədir. Zarafatsız belə biz sənət insanları xoşlayırıq belə pozitiv əhval-ruhiyyədə danışmağı. Amma əsl ciddiyyətindən də desək, necə deyim, Rasim çox gözəl dostdur. Həm yaxşı gün dostu, həm çətin gün dostu. Həmçinin məndən də əlavə, bizdən də əlavə, o tələbələri ilə də çox gözəl dostluq edir. Onların karyerasının başlanğıcında o qədər əl tutub, o qədər dəstək olub maddi və mənəvi olaraq hər zaman o varlığını hiss etdirir də tələbələrə. Biz bu universitetdə də şahid olmuşuq. Universitetdən kənar onun studiyasında tələbələrə yaradılan şəraitdə də şahid olmuşuq. Yəni həmişə deyirəm, insan dostunun uğuru ilə sevinir. Mən şəxsən bir yaradıcı insan olaraq görürəm Rasimin də uğurlarını. Çox sevinirəm. Yeni musiqi bəstələyəndə və yaxud da yeni musiqi istəyir, misal üçün götürsün, başlasın üzərində işləməyə. Mən deyir ki, ay gün təzə mahnım var, bir dənə buna qoyaq. Aşkı demo versiyası da bir dənə buna var. İlk diləyicisi siz olursunuz. Bəli. Çox həmişə maşınında işdən evə gedəndə qoşur ki, ay gün bir dənə demo versiyadır, sən də bunu təsəvvür elə. Çox gözəldir və belə deyim ki, bir sənət insanın həyatı, həmişə deyirəm ki, onun göz önündə yaşanan bioqrafiyasıdır. Və bu, necə deyim, hekayələrdə bizim də rol olmağımız, bir-birimizin yanında olmağımız, o hekayənin içində olmağımız çox gözəldir. İnşallah gələcək nəsillər bizdən danışanda, Rasim əmdən danışanda o hekayənin içində biz də olacağıq. Mütləq. Təşəkkür edirik. Çox sağ olun Aygün xanım. Sağ olun. Siz minnətdarıq sizə. Əslində yaradıcı mühitdə bu cür dostluqların da olması da çox önəmlidir. Çünki bəzən o sənin hər hansısa bir əsərinlə bölüşmək istədiyin və peşəkar bir fikir almaq istədiyin insan mütləq olmalıdır yanında. Mütləq olmalıdır və mən Aygünə də təşəkkür edirəm. Aygün və yaxud da işdə digər mənim müəllim yoldaşlarım var, mənim dostlarım çoxdur. Onlar sadəcə Aygün mənim ilk müəllimlik, yəni pedaqoji fəaliyyətə başladığım ilk gündən yanımda olan ən dəyərli dostlarımdandır. Artıq sınaqdan çıxmış dostumdur. Bu yaxınlarda deməli ailə qurdu. Mən onu buradan da təbrik etmək istəyirəm. Xoşbəxt olsun daim, uğurları daim olsun. Və mən çox sevinirəm. Çox sevinirəm ki, mənim yanımda belə həqiqətən də çox istedadlı və dəyərli dostlarım var. İstər Salih olsun, istər Aygün olsun. Yəni bunlar öz sahələrində demək olar yetərli
kifayətli qədər sözlərini deyiblər Bəli. və universitetdə də demək olar ki, müəllimlər arasında çox hörmətə və tələbələrinin sevimlisi olan bir müəllimdir Aygün. Mən də ona bolluca uğur arzulayıram. Qoşuluram və çox təəssüf ki, artıq söhbətimizin sonuna gəlib Ay. yaxınlaşdıq. Sənət yolunuz, yaradıcılığınız o qədər çox şaxəlidir. Can, O çox qədər sağ ol. həyat doludur, sevgi doludur ki, vaxt necə nə zaman keçdi, bitdi. Mən də heç Bunun hiss fərqinə eləmirəm. varmadıq həqiqətən də və çox şadıq ki, bu gün sənət aləmində, incəsənət aləmində istər rəssamlıq olsun, dizaynerlik olsun və bu gün gənclərə pedaqoji fəaliyyətlə də o Bəli. bildiklərinizi ötürürsünüz. Nə yaxşı ki, bu cür bizim istedadlı insanlarımız var. Bu yolda sizə uğurlar arzu edirik. sağ olun, təşəkkür Yeni sərgiləriniz olduqda, İnşallah. yeni mahnılarınız olduqda biz Dalğa FM radiosunda mütləq xəbərdar edin. Biz də işıqlandıraq. Çünki bizim də Mədəniyyət Nazirliyi ilə Dalğa FM ortaq radiosunun ortaq layihəsi məhz elə sənətin səsi, məhz elə sənətə xidmət edir ki, bu cür istedadlı insanların yaradıcılığını daha geniş auditoriyaya təqdim etmək və çatdırmaq. Çox sağ olun. Çox sağ olun Sevinç xanım. Sonda yenə də təşəkkür edirəm həm sizə, həm Var Dalğa olun. FM-in kollektivinə, həm Mədəniyyət Nazirliyinə öz təşəkkürümü edirəm. Bəli. Və mən çox sevinirəm ki, həqiqətən çox gözəl idi sənətin səsini, yəni mənim sənətimin səsini və yaxud da digər sənət adamlarının səsini izləyicilərə, dinləyicilərə çatdırırsınız. Bu bizim üçün ən gözəl bir, xoş bir andır ki, çünki biz sadəcə nə istəyirik? Diqqət, qayğı, alqış Bəli. və əgər layiq isə tərif istəyirik. Mütləq. Çox sağ olun, var olun. Və sənət də göz önündədir və əlbəttə ki, Bəli. daha yaxından tanış olmaq üçün, daha da maraqlı digər əsərlərlə, digər yaradıcılıq növlərinə tanış olmaq üçün bu gün sosial media hesablarında da əlbəttə ki, izləmək Bəli. mümkündür. Yeri gəlmişkən bizim verilişi də izləyə biləcəksiniz. Mədəniyyət Nazirliyinin və Dalğa FM radiosunun YouTube kanalında. Sonda isə sizin etirafınız olacaq. Nə gözəl. Etiraf mahnısı qısa bir aradan sonra bu saatımızın sonuncu ifası ilə Rasim Qurbanov, Rasimi Həyatdan gələcək. Bu həftəlik bu qədər. İnşallah gələn həftə yenidən eşidilmək və görüşmək ümidi ilə Dalğa FM radiosunda qalın.